Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 2 otağa düzənli mənzil çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalanın mərkəzində Təzə Bazara yaxın. Yeni təmirdən çıxıb yaşayış olmayıb. Bura mənzilin giriş qapısıdır. Sağ tərəfdə mənzilin sanitar qovşağı yerləşir. Sanitar qovşağın və dəhlizin döşəməsi stipolla təchiz olunub. Bura mənzilin yataq otağıdır. Yataq otağının pəncərəsi qonaq otağına açılır. Döşəməsi laminatdır. Təmirində keyfiyyətli materiallardan istifadə olunub. Xırdalanın mərkəzində yerləşir. Yeni tikilmiş 7 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Liftli bir binadır. Bura mənzilin qonaq otağıdır. Mənzilin balkonu bağlanılıb və burada mətbəx düzəldilib. Mənzilin ümumi sahəsi 43 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Mətbəxin döşəməsi stipolla təchiz olunub. Mənzilin qiyməti 44 min manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.